Bizim şehidimizin məzarı çok bərbaz vəziyyətdədir. Bununla kim maraqlanmalıdır? Bugün icra hakimiyyətlerimizin fəaliyyətinə baxın siz. Bu günləri başları rüşvətə qarışıb. Rüşvət xorluqla məşğuldurlar. Dələduzluqla məşğuldurlar. Kanalımıza Cəlilabad rayon Mikayılı kənd sakini şəhid qardaşı Nail Əliyev müraciət edərək deyir ki, onun 2007-ci ildə şəhid olan qardaşının məzara baxımsız vəziyyətdədir. Aidiyyəti qurumlara dəfələrlə müraciət etsə də heç bir nəticəsi olmayıb. Kənd sakini Salih Məmmədov isə dəfələrlə kənd icra nümayəndəsi Sücayət Səmədova müraciət etdiklərini, lakin onun başının rüşvətə qarışdığını, şəhid məzarını isə unutduğunu deyir. Doğrudan da Sücayət müəllimin başı hara qarışıb ki, vətən uğrunda canından keçən və bizlərin qürur mənbəyi olan şəhidimizin məzarı baxımsız hala qalıb. Ümid edirik, məsələ ilə bağlı tezliklə aidiyyəti qurumlar bir tədbir görər. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Mən Əliyev Nail Eldaroğlu, Cəlilabad rayonu Mikayılı kəndindən qardaşımın məzarı ilə də bağlı danışmaq istəyirik. Yəni bu problem oyunduğu qardaş, yəni məzar təmiz bir nol vəziyyətinə gəlib çıxıb. Yəni bütün orqanlara hara lazımdır, D3 xeyri yoxdur, yəni çatmır, siqnal yoxdur bizim məsələn kənddə. Bu vətən yolunda şəhid olub. Bu heç bir yolda şəhid olmayıb. Yəni bunun hər bir şeyi bu göz qabağındadır. Baş daşıdır partdaq. Güldanların görsünüz. Bu güldanlar, qardaş, hamısı qopub dağılıb. Yəni, öz vəsaitimlə düzəltdirirəm, xeyri yoxdur. O piltələrin hamısı uçub. Bir dəqiqə götürüm, hamısını söküm, qoyacam yerə. Yəni, bunu Azərbaycan xalqı görsün. Yəni, icranın da, prezidentin de heç kimin gücü çatmırsa, xahiş edirəm, imkanlı vətəndaşlarımızdan, yaxşı oğlanlarımızdan, qeyrətli oğlanlarımız kömək eləsin ki, şəhidin məzarın bir cəm şəklində düzəldib bir yerə çıxar. 2 ilə yaxındır bu vəziyyətdə yaşayır bu məzar. Yəni, rəyləyirəm orasını, burasını hər bayramdə düzəldirəm, bayrağını da alıram. Gözüm çatmır deyə pis günə düşüb. Yəni məzar da bu göz qabağındadır. İndi hamısını da inşallah görsədəcəyin avarı nə yox. Məmmədov Salih, Külağ oğlu, Cəlilabad rayonu Mikayılı kənd sakiniyəm. Əliyev Aslan Eldar oğlu, 1980-ci il təvəllüdlü. Qızğın döyüşlər zamanı şəhid olmuşdur. 2007-ci ildə Cəlilabad rayonu Mikayılı kəndində torpağa tapşırılmışdır. Artıq 2007-ci il hara, 2021-ci il hara. 14 il üstündən keçməyinə baxmayaraq bu günləri şəhidimizin məzarı çox-çox bərbad vəziyyətdədir. Çox-çox bərbad vəziyyətdə. Baxın, bu günləri şəhidin məzarı bu vəziyyətdə ola bilməz. Ola bilməz şəhidin məzarı bu vəziyyətdə. Baxın, görün nə vəziyyətdədir. Baxın. Artıq bununla da bağlı yerli ərazi nümayəndəsi Səmədov Sücayət, bələdiyyəmiz Əliyev Xalid, keçmiş sıra hakimiyyəti Namiş Zeynalov yanında dəfələrcə məsələlər qabardılıb, onlara çatdırılıb. Amma bu günləri heç bir nəticə olmayıb. Heç bir addım atılmayıb. Deputat Elman Nəsirov bu əraziyə seçilməyə gələndə də bizim məsələni o çatdırdı. Və bu yaxınlarda vətəndaş görüşü oldu. Biz deputat Elman Nəsirova çatdırdıq ki, bizim şəhidimizin məzarı çox bərbad vəziyyətdədir. O söz verdi ki, yaxın zamanlarda bizim yerli ərazi nümayəndəmiz var, o Səmədov Sücayət. Ki 10 ildir işləyir, öz mənafəyi üçün çalışan o yerli ərazi nümayəndəsi ki var. Ona göstəriş verdi ki, bu yaxın zamanlarda şəhidin qəbri, məzarı bərpa olunsun. Yüksək səviyyədə bərpa olunsun. Amma Səmədov Sücayət bu günləri heç bir addım atmadı. Nəticəsi bax budur. Dəfələrcə də biz məsələni deputatın muavini Elmar müəllimlə mən özüm telefon vasitəsilə neçə dəfə əlaqə saxlamışam ki, bizim şəhidimizin məzarı çox bərbaz vəziyyətdədir. Bununla kim maraqlanmalıdır? Kim addım atmalıdır? Kim baxmalıdır? Bu çəkiliş yayımlansın Azərbaycan MDV ölkəyində yaşayan qardaşlara. Hashtag milyon Türkiyə görsün ki, bizim bu günləri yerli ərazi nümayəndələrimiz, Əliyev Xalid bələdiyyəmiz, bu gün icra hakimiyyətlərimizin fəaliyyətinə baxın siz. Fəaliyyətlərinə baxın. Çünki onların bu günləri başları rüşvətə qarışıb. Rüşvət xorluqla məşğuldurlar. Dələduzluqla məşğuldurlar. Onlar bu günləri şəhid üçün, şəhidin ailəsi üçün heç bir tədbir görmürlər. Heç bir tədbir görmürlər. Artıq məsələ geniş şəkildə məsələ ictimailəşdirilib. Amma baxın da, bununla kim maraqlanmalıdır? Allah cəmi şəhidlərimizi rəhmət eləsin, qazilərimizə, veteranımıza can sağlığı versin. Siz baxın görün bu şəhidin məzarı 14 ildə heç bir səlahiyyətli nümayəndə bir daha addım atmayın. Bayramlərdə şəhidin öz qardaşları kariyerdə daş ata ata işləyə
ki orasını burasını düzeldirlər ki, el hampa yığılır ki, şəhidin məzarı uçub dağılıb yerə tökülməsin. Bu şəhidə hörmətsizlik deyil mi? Cənab prezident, biz sizə inanırıq, biz sizin vətənpərvərliyinizə, biz sizin siyasətinizə dayanırıq, inanırıq bu sözlər deyirik. Biz inanırıq ki, yaxın günlər ərzində məsələ həllini tapacaq. Aidiyyəti qurumlar bununla bağlı bir iş görəcəklər.